Mən Maide surəsi 6-cı ayədə vəmsəhu bir usukun bu bi ruusikum və ərculakum gəlir. Yəni vəmsəhu bir feildə həm üz, həm ayaq. Niyə birində üzü yuğur, birində ayağa, yəni əslində vəmsəhudur, məhz feildir, amma ayaq da yuğur. Bəli. Elhamdülillah və salatu və salamu alə Rasulillah. Əşhədu an la ilahə illallah vəhdəhu la şərikə lə və əşhədu ənnə Muhammədən abduhu və rasuluhu əmmə bəd. Maide suresi 6. ayda Allah Teala buyuruyor ki: "Ya eyhellezine amenu iza kumtum ila's salati faghsilu wujuhakum wa aydiyakum ila'l marafiqi wa masahu biru'usikum wa arjulakum ila'l ka'bayn." Demek bu aya, yani burada Hafs an Asim kıraat edi. Yani bu kıraate göre açıq aydın yumağa dəlalət edir. Məs də var, o başqa qiraətdə gəlir və o isə artıq yalın ayağa yox, yəni corabların və yaxud da xofların, əsasən xofların üzərindən və yaxud da corabların üzərindən məssə dəlalət edir. Yəni bu ayənin yumağa dəlalət etməsinə dəlil nədir? Ya eyyuhəllədinə əmən, ey iman gətirənlər, izə qumtum ilə saləti. Namaza durduğunuz zaman, namaza durduğunuz zaman ne demek? Namaza durmak istediğiniz zaman. Çünkü içerisinde irade sözü var. İstediğiniz. Çünkü insan namaza kalkan da istemez almıyor ki. Namaza kalmak istediği zaman. İzâ kumtum minâ salâ fâgsülû vucûhakum. Üzünüzü yiyin. Ve fâgsülû vucûhakum ve eydiyakum ilel marâfik. Ki benim burada Ərəb dilində var təsirli formada mənsub olan feillər. Yəni afiya belə də baxanda nə gəlir orada? Fəqsilu vucuhakum. Nə gəldi? Fətə gəldi, deyilmi? Üzünüzü yuyun. Sonra gəlir və aydiyakum ilal marafiqi və aydiyakum. Nə gəldi? Yenə fətə gəldi. Yuyun üzünüzü və qollarınızı dirsəklərlə bərabər. Sonra gəlir bundan sonra vamsəhu məs edin bir ruusikum. Nə gəldi? Kəsrə ilə gəldi. Biyə görə nə oldu? Bi cər hərflərindən olduğu üçün sonrakı sözün axırı nə edir? Kəsrə idi. Və bir ruusikum və arculakum. Və arculakum. Və arculakum gəlməsi onu bildirir ki, bu yumağa tabidir. Yuyun sözünə tabidir. Əgər bu məshə tabi olsaydı, nə olmalı idi? Və arculikum olmalı idi. Və vamsəhu biruusikum və arculikum olmalı idi. Və burada fətə ilə olduğu üçün, mən ayəni əvvəlini bir də qayda, Ya eyyuhəlləzîn əmən idə qumtum ilə salati fəqsilu vücuhəkum وَاَيْدِيَكُمْ اِلَى الْمَرَى اَيْدِيَكُمْ وُجُوهَكُمْ وَاَيْدِيَكُمْ Və məhsi çıxarsaq nə olur? وَاَرْجُولَكُمْ Hamısı nəyə getdi? Fəthə ilə. Yəni, bu tabidir yumaq sözünə, yəni yuyun sözünə. Əgər məshə tabi olsaydı, nə olasıydı? وَاَرْجُولَكُمْ olasıydı, kəsrə ilə olasıydı. Deməli, bu qiraətə görə açıq aydın. Yəni, kimsə deyə bilməz ki, burada məs var. Amma başqa bir səhih qiraət var. Yəni, o da səhih qiraətdir. Və arculikum qiraəti də var. Və arculikum qiraəti də var. Amma o qiraətə əsasən deyilir ki, bəli, məs var, amma yalın ayağı yox. Yalın ayağı yox. O məs də sünnə onu izah edir ki, məslər olar xofların üzərindən və yaxud da sahabələrdən gələn rəvayətlərə görə corabların üzərindən. Hətta Muğirə ibn-i Şübə radiyallahu anhu deyir ki, mən yəni, Peyğəmbər s.ə.və yəni, dəstəmaz aldırdım, stökürdüm və ayaqlarına çatdığı zaman deyir, əyildim, xoflarını çıxardım və Peyğəmbər s.ə.və buyurur ki, dəhumə inni ədxaltumə dahirətəyn və onlara toxunma, mən dəstəmazlı halda onları geyinmişəm. Mən dəstəmazlı halda insan geyinərsə, sonra yəni məhz edə bilir. Aralda
Çattı da neye göre? Vamsahu bi ruusikum ve arjulakum. Yani Arapça'da kayda var. Eğer bu söze tabi olsaydı mütlak onun yani harekesi ona tabi olmalıydı. Yani ve arjulikum olmalı. Arjulukum olmaması, fetheyn olması delalet eder ki yuyun sözüne tabidir.